Hər birinizi kanalımda salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün mən 1 yaşlı uşaq üçün bu tortu necə hazırlamışamsa, onu sizlərlə paylaşmaq istəyirəm. Əvvəl başlayıram mastikadan bəzəkləri hazırlamağa. Onu da deyim ki, bir gün əvvəl hazırlayıram ki, mastika quruyub tortun üzərində formasını yaxşı saxlasın. Mastika ilə bəzəkləri hazırladıqdan sonra qoyuram 1-2 gün çox yaxşı quruyur. Əvvəlcədən 2 ədəd şokoladlı bisküvit, 1 ədəd ağ bisküvit hazırladım. İçərisinə qatlaşdırılmış südlü yağla yağlayıb soyuducuya qoymuşam. Bir neçə saat soyuducuda qalıb bərkiyibdi. Kəsib bir rəqəm formasını verirəm. Qeyd edeyim ki, tortun həm içliyini, həm üzərinin bəzəyini sifariş verən zövqünə görə hazırlayıram. Üzərini bəzəmək üçün yumurta ağlı krem hazırlayıram. Ən çox işlətdiyim kremdir. Tortların üzərini bəzəmək üçün krem necə hazırlayıramsa kanalımda resepti var. Kremlə tortun üzərinə çəkib, bütün üzərindən qırıntılar yığışdırdıqdan sonra ağ kremin içərisində göy rəng əlavə edib, nömrəsi 20 olan açıq gül nasatkası ilə belə xırda-xırda bəzəklər dökürüm hər hissəsinə tortun.
Ağ mastikanı oxlovla yayıb, belə bəzəkli oxluğu üzərinə bəzək dökürəm. Belə plastikalarla da kəsib tortun aşağı hissəsinə lentə hazırlayıram. Tortun aşağı hissəsindən yerləşdirirəm hər tərəfinə. Mastikadan hazırladığım fiqurlar çox gözəl quruyubdur. Tortun üzərinə yerləşdirirəm. Orta hissəsindən uşağın adını, aşağı hissəsindən də evimizin sevimlisi sözünü yazdım. O hissəsini çəkmədim, vaxtım dar olduğuna görə. Bu şəkildə bir tort alındı. Çox asan hazırlanan bir tortdur. Elə bir çətinlik də yoxdur. Biraz hövsələ lazımdır. Siz də hazırlayın. Əgər bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.